Şair deyir ki, ay sadıq kişi, deyir həyatı dərindən duymaq istəsən, min oddan alovdan keçəsən gərək. Enişli yoxuşlu bu dünyada sən, yaxşını yamandan seçəsən gərək. Seviş də kədər də səbəbsiz deyil, məzəsiz məclis də bir məclis deyil. Gəşli illərində şərab pis deyil, çay qocalanda içəsən gərək. Yalvarma loğmana üzüləndə can, doyf doymasa da göz bu dünyadan. Bir gün aparanda səni yaradan, köçəndə kişi tək köçəsən gərək. Allah sizləri var eləsin, siz həmişə məclislərin yaraşığı bəzəyi olubsunuz. Həmişə səsiniz ucalardan gəlsin. Bu Sibirdə, Sevirdə qazandığınız bala toyuna, nəvə toyuna nəsib olsun. Bu yaxından inşallah səni də nəvə balan gəlir dünyaya Allahın köməkliyinlə. Bütün xəbərdarıq. Ancaq çox-çox xahiş edirəm. Məni ürək istəyənlər bir kəlmə zənginlə kifayət edirlər ki, məni də dəvət eləsinlər. Çox sağ olun. Çox sağ olun dostlar. Var olun. Ancaq Elxazın bir şeiri var. Onu mən deyim, borcumdan çıxım. Deyir namərd sənin qulluğunda qul olar. Öz işi düzəlib bitənə kimi. İrişə-irişə üzünə gülər əli bir tərəfə yetənə kimi. Dostunu tanımaz nadan sərsəri. Bu elin sözüdür nə vaxtdan bəri. Qoy sellər aparsın nanəcifləri. Bax dalınca gözdən itənə kimi. Dədə Şəmşir el ocağını qalasın. Hər kəs tapar öz dilinin bəlasın. Qoy məni şir yisin, şir parçalasın. Türkü kölgəsində yatana kimi. Eşq olsun sizlərə. Allah var eləsin. Haycan, buyur. Sağ ol, Aşıq. Közə sözlər dedin. Ey qərib məmləkət, ey qərib diyar. Demə kimi yolumu azıb gəlmişəm. Nə yazıb alnıma Allahım yazıb, mən öz dastanımı yazıb gəlmişəm. Özün bil, özgəyə bildirmə məni. Ağlada, ağlada güldürmə məni. Sən Allah qürbətdə öldürmə məni. Mən öz dastanımı yazıb gəlmişəm. Allah Taala heç kimi qürbətdə eləməsin, aşıq. Allah Taala heç kimi arxasız, qərifli yerdə eləməsin. Eşq olsun. Deyir ömür imtihandır, bilin ay dostlar. Ömür imtihandır, bilin ay dostlar, bəlaya heç kimin başı dəyməsin. Sizləri ağlatsa Vüsal ağlatsın, gözünüzə kədər yaşı dəyməsin. Nadanlıq eyləyib gülməyə nə var? Ömrün axırını bilməyə nə var? Mərdin gülləsinlə ölməyə nə var? Kişiyə namərdin daşı dəyməsin. Ağlasın bəhmanı bir el gözəli. Çünki daşa dəyib eşqin əzəli. Qoy məni doğrasın bir loğman əli, aman diyar aman aşı dəyməsin. Gözlərinizə kədər yaşı dəyməsin, həməşə toyda düyündə olasınız. Balaca bəy şərəfinə sizlərdən bir gözəl alqış gəlsin, dostlar, eşq olsun sizlərə. Ay Niyəməddin, başına dönün, bunlar bizi qabaqlaşdıracaq, deyişdirəcək. Ancaq səninki molla nisbi ilə yaxşı tutur. Ağrın alım, mənlə işin olmasın. Al qarqadan alim, onu da yadında saxla ki, aşıqlar da qocaldıqca mollalığa meyillənir. Biz doğru yedəcəyik axı. İndi gör nə deyir də şair. Deyir, insafsız polisə, acı göz molluya, ilahi, aşığın işi düşməsin. Arvadın şərinə, el zələsinə, günahsız kimsənin başı düşməsin. Gözü toxa, daxmaçası dar deyil. Səxan yoxsa, dünyan olsa, var deyil. Vəzifə atından düşmə yar deyil, kişilik atından kişi düşməsin. Şeytan dərdə düşsün dərdini görüm, əlləri tutmasın nərdini görüm, elin səxavətli mərdini görüm, əlindən kavabın işi düşməsin. Gözəl kəlamı var hər əli halın, yandırar çox yesən beçənin balın, yeğen elə isin dünyanın malın, başına tamahın daşı düşməsin. Amin Allah. Danışar sözləri haqla dəmirçi, dostunu dar gündə yoxla dəmirçi, tamah pələngini saxla dəmirçi, oğlun ibrət alsın, naşı düşməsin. Oğlun ibrət alsın, naşı düşməsin. Eşq olsun, buyurun. Deyirəm, Aysta, Qazaq Axıstafa toy ola, Səməd Vurğundan şehir deyilməyə, məclisdə iki dənə aşıq ola, bizim üçün, bizlər üçün qəbahət olar. Deyir, demə sütürübabının telləri, hər pərdədə bir nəvası var onun.
xəbər verin, sevindirin elləri, innən belə yüz havası var onun. Mənim şeirim evlad oldu torpağa, həyat verdi hər saralmış yarpağa, nəfəsimdən dağlar qalıqdı ayağa, bu yerlərdə min sədası var onun. Tərlan təbim havalanıb uçsa da, şimşək olub bulutlardan keçsə də, fəzalardan sizə söhbət atsa da, vətən adlı öz yuvası var onun. Odlar yurdu, odlar yurdu, əhdimiz var əzəldən, bu ilqardan nə mən dönüm, nə də sən. Ana qəlbim bir ummandır, ey vətən, vurğun kimi bir qəvvası var onun. Vurğun kimi bir qəvvası var onun. Niyəmədin, başına dönüm. Allah elimizi, obamızı var eləsin. Sən dahi şairimizdən dedin, Səməd Vurğundan dedin. Mən də əgər Azaflıdan deməsəm, Əhbərdən deməsəm, onların ruhu məni bağışlamaz. Rasim Kərimlidən deməsəm, Allah elimizi, obamızı var eləsin. Şair deyir, elinin gününə yanmayan bir kəs, tutaq ki, sultandı, xandı, nə fayda. Gəşlikdə özünü xar eləyənlər, qocalıq vaxtında qandı, nə fayda. Yeri ayrıcadır dünya üzündə, qəlbi xainin da kölünü düzündə, hamının əksi var elin gözündə, nadanlar adını dandı, nə fayda. Rasiməm, dar gündə insana dayaq, inamın yoxdursa imtihan et, bax. Zülmət gecələrdə yanmayan sıraq, günəşli günlərdə yandı, nə fayda. Allah Taladan arz eləyirəm, balalarınızın, nəvələrinizin həmişə işığı bax, belə gür yansın. Eşq olsun sizlərə. Allah bir daha mübarək eləsin. Bir daha mübarək olsun. Gözləriniz aydın olsun dostlar, çox sağ olun.